İzim həkk olmuşdu dərə, düzünə. Dağların döşündə cövlan edərdim. Günəş gülən zaman gülün üzünə, gülləri dərməyə dağa gedərdim. Bir çiçək naxışlı xalı sərərdi ayağım altına ana təbiət. Quşlar gülə vurğun, qulaq çəmənə, göylərdən yağardı yerə məhəbbət. Mən cəhcəh vurardım bülbüllər kimi, şaqraq zəngülə ilə hey oxuyardım. Çəmənin ən gözəl çiçəklərindən qara saçlarıma gül toxuyardım. Nəğməm qarışardı çayın səsinə, ələyəz dərmək üçün bağlardım ətək. Bənövşə ətrini duyduğum zaman kolların dibini gəzərdim tək-tək. Yamyaşıl qırxbuğum, bulağın çətri, ruhumu oxşardı baldırğan ətri. Bal suyun içdikcə dilim donardı, yarpız da dərməyi istərdi xətrin. Nəcibə gənc idi, indi ixtiyar, daha saçlarıma səpələnib qar. İllər qəriblikdə gəlib ötüşdü, hələ də yolumu gözləyir dağlar.